Salam, bugün ingilis dilindəki əsas qaydalardan biri olan in-on ətə keçirik. Saat çox gecdir, birin yarısıdır, biri işləyib, istisi saatı da göstərir. Baxın, 1-ə 5 dəqiqə işləyib. Amma gecə olmasına baxmayaraq sizi videosuz qoymuram və qaydaları izah edirəm. Keçirik mövzumuza. In-on ət dadə şəkilləri verir. İn içində deməkdir, on üstündə deməkdir, ət isə yanında deməkdir. İndi işlənilər aylar, illər, günün hissələri, ölkələr, şəhərlər, kəndlər, məkanlar. Aylar dedikdə in desembr, in january, yəni in january yanvarda, in desembr dekabrda. Bir də illər dedikdə in 2025, yəni 2025-də. Günün hissələri deyəndə in the morning, in the afternoon, in the evening işlənilir. Ölkələr dedikdə in Azərbaycan, in Turkish, in Germany və s. Şəhərlərdə in Gəncə, in Baku, in London. Bir də şəhərlərdə məsəl üçün in London, Londonda deməkdir. In Gəncə, Gəncədə deməkdir. In Baku, Bakıda deməkdir. Kəndlər, in the village, kənddə deməkdir yenə. Bir də məkanlar, in the yard, in the school, məktəbdə, in the yard, həyətdə. İndi keçirik ona. On da üstündə deməkdir. Həftənin günləri məsəl üçün on Sunday, on Tuesday, on Monday və s. Yəni birinci gündə, ikinci gündə, beşinci gündə falan və s. Tarixlərdə 10 March, 15th. Burada martın 15-də deməkdir. Day sözü ilə bir də day, üstə yağ, bayramlar bunlar bir olur. In Novruz holiday, estağfurullah, üzr istəyirəm, indi yığılıyam. On Novruz holiday, on Christmas day və s. Ət yanında deməkdir. Saatlar. At 6 p.m. 6-da deməkdir bu. Bayramlar. In Novruz, At Novruz, at Christmas day və s. Bir də günün hissələri. Burada fikir verdiniz, ində də və ətdə də günün hissələri işlənmişdir. Burada günün hissələri at night, at midnight, gecə yarısı və s. Uşaqlar, videomuz bu qədər idi. Bilirəm, qısa video oldu. Amma sizə saatı da göstərdim, gecə oldu. Amma buna baxmayaraq, həm qaydamız bu qədər idi, həm də sizi videosuz qoymadım. Əlimdən gələn qədər çəkdim. Və gecə çəkdiyim şərəfinə, əziyyətə görə zəhmət olmasa bir dənə like və bir dənə abunə istəyirəm. Sağ olun.